Bugün Bakı klubunun üzvləri İstanbulda bir neçə Azərbaycana aid abidələri ziyarət edib. Azərbaycan bayraqları ilə bəzədilmiş motorlarla İstanbulun ən məşhur səmtlərində gəzən HOK Bakı qrupu İstanbul Sarıyer'də yerləşən Heydər Əliyev parkına da baş çəkdilər. Heydər Əliyevin büstü üzərinə gül kələnci qoydular. Milli Qurtuluş gününə həsr olmuş ilk böyük moto yürüyüşümüzdür bu. Məqsədimiz Azərbaycanı Avropada tanıtmaqdır. Bir sıra əhəmiyyətli görüşlər keçirdik. Eyni zamanda Azərbaycanın milli dəyərləri olan yerləri ziyarət çərçivəsində İstanbulda da Heydər Əliyev heykəlini ziyarət etdik. Yürüyüş iştirakçıları daha sonra Balqarıstanın Safiyə şəhərinə getmək üçün yola düşdülər. Hal-hazırda moto yürüyüş iştirakçıları Balqarıstan ərazisindədirlər. Onlar indiyə qədər 2800 km məsafəni qət ediblər. Xatırladaq ki, Xorvatiyada keçiriləcək dünyanın əksər ölkələrinin bikerlərinin bir araya gələcəyi Harley Davidson festivalında ilk dəfə olaraq Azərbaycanı Harley Davidson'ın Bakı klubu təmsil edəcək. Onların iki gün sonra Xorvatiyada olacaqları planlaşdırılır.